Hər vaxtınız xeyir olsun. Xəzər rayon Buzovna qəsəbəsində Ayda Parkın arxa hissəsində Nihat Marketə və 322 nömrəli məktəbə yaxın məsafədə 3 sot yarım torpaq sahəsində kubcalı 4 otaq həyət evi satılır. Sənədlər tam qaydasındadır, ipoteka üçün də yararlıdır. Həyət qapısı jalüz qapıdır. Həyətdə ağac və güllər də əkilib, 2-3 maşın rahatlıqla daxil olur. Bura eyvanı. Dəhliz. Dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü 3,20-dir. Sol tərəfdə mətbəx yerləşir. Pol laminatdır. Eyvana çıxış var. Tavanı dartma tavandır. Solda bir otaq. İkinci yataq otağı. Hamam və sanitar qovşaq ikisi birlikdə aksesuarları və duş kabini quraşdırılıb, yeri də istipoldur. Üçüncü otaq dəhlizin sonunda sağda yerləşir və girişdə sağ tərəfdə isə qonaq otağı 5-8-ə inşa olunubdur. Evin qiyməti 165 min manat, sənədi Kubcadır, yerləşmə yeri Xəzər rayon Buzovna qəsəbəsidir.